bizim evlerimin çatları. Bak böyle əmələ gəlib. Bak bu bir çatdı. Sonra yuxarıdan belə başlayıb çatlar. Səhər benim evim uçub. Başıma tökülsə kim cavab verəcək? Kanalımıza zəngilən rayon sakini hazırda Sabunçu rayon Bakıxanov qəsəbəsində yaşayan İmanqulu Əliyev müraciət edərək deyir ki, onların yaşadıkları evin bir çox yerlərində çatlar əmələ gələrək qəzalı vəziyyətə düşüb. Şikayetçi dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də hələ də bir nəticəsi olmayıb. Vətəndaş aidiyyatı qurumlara yenidən müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidir. Zəngilan rayonunun məcburi sükürsün Əliyev İmanqulu Xanqloğlu Sabunçu rayonu Başqanov qəsəbəsində 271 növrə məktəbin yardımcı binasında məskunlaşmışıq. Evində çatlar əmələ gəlməyini əlaqədar olaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə, Vitse Prezident Mehriban xanıma, Azərbaycan Respublikasının Qaçqın və Məcburlar Şöbəsi Komitəsinin rəisinə məktublə müraciət eləməyimə baxmayaraq, məndən maraqlanmırlar. Azərbaycan Respublikasının məcburi köçkünlərin rəisinin məktubunun cavabına görə, bu büdcədə pul olmadığına görə gəlib remont eləməyə fikirləri yoxdur. Məktubda yazılıb ki, cari ildə gəlib baxılacaq. Vitse prezidentə yazdığım məktubunu Sabunçu rayonunun icra hakimiyyətinin birinci müavinindən mənə məktub gəlib ki, Sabunçu rayon qaçqın komuna məktubuna müraciət eləmişim. Mənim evlərimin çatları bax belə əmələ gəlib. Bax bu bir çatdı. Sonra yuxarıdan belə başlayıb çatlar. Biz də pəncərənin yanında bu çatlara. Səhər benim evim uçub. Başıma tökülsə kim cavab verəcək? Xahiş edirik, bununla əlaqədar olaraq bizə kömək edəsiniz.